Hansı mərtəbədə yaşamaq daha yaxşıdır? Pulmonoloq havanın təmizliyi, günəş işığı və radiasiya, yəni günəş şüası enerjisi baxımından hansı mərtəbədə yaşamağın daha yaxşı olduğunu açıqlayıb. O, yaşamaq istədiyiniz binanın mərtəbəsini seçərkən diqqət etməli olduğunuz məqamları qeyd edib. İlkin olaraq, havanın təmiz olması çox vacibdir. Aşağı mərtəbələrdə küçədən çıxan işlənmiş qaz, toz və digər çirklər səbəbiylə hava daha da çirkli ola bilər. Adətən bu 6-8 mərtəbə hündürlüyünə qalxır. 20-ci mərtəbədə isə hava daha təmizdir. Həmçinin otaqlara düşən günəş işığı da mərtəbə seçimi zamanı diqqət etməli olduğunuz məqamlardan biridir. Döşəmə nə qədər yüksəkdirsə, otağa daha çox günəş işığı daxil olur. Aşağı mərtəbələrdə günəş işığı ağaclar, binalar və ya digər obyektlər tərəfindən məhdudlaşdırılır. Yuxarı mərtəbələrdə isə daha çox işıq alacaqsınız. Digər məqam isə radiasiya, yəni günəş şüası enerjisidir. Normal şəraitdə radiasiya yaşayış binalarının bütün mərtəbələrində eynidir. Hündürlüklə radiasiyanın artması kosmik şüalardan qoruyan atmosferin azalması ilə əlaqədardır, lakin bu zərərsizdir. Nəticədə 2-ci və 20-ci mərtəbələr arasında seçim etdikdə təmiz hava və günəş işığı baxımından hündür mərtəbələrdə yaşamaq üstünlüyü verilir.